Sumqayıt Regional Mədəniyyət və Turizm İdarəsinin rəisi Mehman Şükürovun Xırdalan şəhərində Abşeron və Zəngilan rayonlarından olan mədəniyyət işçiləri ilə görüşü keçirildi. Əvvəlcə tədbir iştirakçıları ümumili lider Heydər Əliyevin büstünü ziyarət etdilər. Tədbir iştirakçıları Xırdalan şəhərində Regional Mədəniyyət və Turizm İdarəsinə tabi olan müəssisələrinə gəzərək yaradılmış şəraitlə tanış oldular. Sumqayıt Regional Mədəniyyət və Turizm İdarəsinin Abşeron rayonu üzrə nümayəndəsi İlham Manafov məlumat verdi ki, ölkə prezidentinin bu sahəyə göstərdiyi diqqət və qayğı nəticəsində mədəniyyət mərkəzləri, musiqi məktəbləri, klublar, kitabxanalar günün tələbləri səviyyəsində öz fəaliyyətlərini davam etdirirlər. Daha sonra Heydər Əliyev mərkəzində Abşeron və Zəngilan rayonundan olan mədəniyyət işçiləri ilə görüş təşkil edildi. Sumqayıt Regional Mədəniyyət və Turizm İdarəsinin rəisi Mehman Şükürov bu il ərzində görülmüş işlərə bir nəzər saldı. Əvvəlcə qaldırılan məsələlərə öz münasibətini bildirdi. Görüşdə işə qəbul zamanı ixtisas təhsilli kadrlara üstünlük verilməsi, mədəniyyət müəssisələrinin fəaliyyətinin müasir dövrün tələbləri əsasında qurulması, mədəniyyət və turizm müəssisələrinin əlaqəli fəaliyyətinin təşkil edilməsinin vacibliyi qeyd edildi. Görüşdən sonra Sumqayıt Regional Mədəniyyət və Turizm İdarəsinə tabi müəssisələrin direktorlarının iştirakı ilə geniş müşavirə keçirildi. Müşavirədə 2017-ci il ərzində görülmüş işlər və 2018-ci il üçün görüləsi işlər geniş müzakirə olundu. Nizami Rəsulov, Gültəkin Əliyeva, Kamil Quliyev, Dünya TV.